Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Səliqəli. Amma öz maşınımda deyə çox belə səliqəli sürməyə çalışıram. Hə, ilk 10 dəqiqə. Sən mənim maşını vurdun, mənim səlim dəyməmişdi. Mənim səlim dəyməmişdi. Hə, vır, vır. Sən görmədin, bir dəqiqə. Aa, yetim, kesitmişsən. Amma bunu görsən. Aa, çıx get, əzm məni. Amma bunu görsən. Ha da, ha görürəm. Mənəm bilə bu. Ölmürəm olsun da, ölmürəm. Yoxlayaq. Ölmürəm da, ha yox. Yanırsın, hə? Yanıram ama ölmürəm. Mənim maçım var. Əl çək də lom, nə varsa. Amma... Ay, lom, polis öldürəcək indi məni. Əl çək. Polisi öldürüm də, gözlə. Müşlərimiz eynidir, gözlə bizim öldür də burada, Tavratik, öpürəm. Balada tanka. Ə, bir dənə gəlin, sizi götürüm, gedə missiya keçməyə. Qabaqdakı kimdir? Mənəm. Vurma, bax, pulsuzdur. Pulsuz veriblər. Amma sən zaman bu kubika bax, sən təkəri kubik. Haydi, Tesla Cybertruck-a oxşur biraz. Aaa, qulaqanmıram. Sözümü geri çəkirəm, çox maraqlı maşın. Aaa, vurma! Sən idin bağışda. Partlar. Amma qoldan partlamayacaq. Hardan bir səhv? Get, ona bax, ona bax, ona bax. Ay, lom, sən... Bilmirsən. Ay bilə, qaldıram, çıxaramayacağım maşını. Vertolyotu vurdum, yeee. Mağduş itələ. Ay, belliyə bax. Göl bülə. Oy, bülə! Ağrı rəhtəbətmə bu. Bir dəqiqə. Ağrı rəhtəbətmə bu. Abla, sürürəm. Ay, bülə. Ən bomjunuz mənəm, deyəni. Dalvay yox. Biz döyüşürdük, yaxşıza gedirdik. Septim ayrı gedirdi, biz babaşla ayrı yerdə. Amma sən babaşla... Niyə yiyirəm mən, yetim, görərsiniz mən motosiklə nələr eləyirəm. Babaş, sən sürsən mən? Qədər çoxcu qaldı. Mən, amır. Sən sürsən? Malsan sən. Amma biz iki dəqiqədə elə belə özüm sürürəm. Deyirəm, niyə belə gec dönə-dönə dönür? Dona-dona. Mən də sizlə eyni marşı... Amma uşaq vaxtı qoşulmamış pultu oynatmaq mənasını oxşar, o gün danışdığınız. Kosmos, ay bilə yandım, ay bilə yandım, ay bilə... Mal! Qəqə, burda da ancaq headshot qoymaq olur. Gəl bura. Burayla. Haradan gəlmişsə orayla. Amma buralar mən belə elədim. Gözə qoq şey yiyim, peçeni yiyim gəl. Gözə qoq peçeni yiyim. Ay, nə sigaret çəkmək, ay sigaret çəkmək. Amma yeməyim qalmayıb, yeee. Tez dur. Maqazinə düşərik də sən can gələn nəfə. Yolda maqazində saxlayarsan. Qoxdum. Saxlamamalıydı o. Necə öldü, necə öldü sən canı? Hansı level mallıq idi o? Necə öldü? Nə baş verdi? Nə baş verdi? Yox, necə? O... O momenti, o momenti videoda görərsən. Milyard oynayın, ay bilə... Milyard oynayın elə, oy bilə. Ayda, partladı. Ay yox. Ay bülə. Aaa, qıl. Öldün. Yox, qıl bülə. Bildiyin qıl. Küçənin ortasında saxlayıram. Hə, 424, 70 faiz, yox. Sizin hər hənizə 15 faiz göstərir. Ay, mantıqsan yetəcək. Niyə salə çox verir? Çünki boss mənəm. 650 min reward var cəmi, gözləyin. Onu elə eləyim ki, sizə verim hamısını, gözləyin görüm. Ona pul lazım deyil. Xbox. Böyük ürəkli. Qoca qötlü. Qoca qötlü. Qatovu necə verirlər?
Heç nə verməyin, qaton mato verməyin, heç nə eləməyin. Sürədə deyiləm mən 15%. Buna bax, elə böl, şey deyir, uşaq işçi işlədir. Tak, gözlə görüm. Oğraş. Tak. Ha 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 ha. Oy belə, pul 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 pul. Minimum 15%-dır. Bax, kiməsə 45 verə bilərəm. Kimdə pul aldı? Məndə pul aldı. Babaşda azdır. Babaşda mənim üçün azdır. Eşq olsun, eşq olsun, qoca ürəkli. Səndə 15-dən aşağı olmur. Olmur. Yoxardın, yetir. Minimumdur məndə. Ay, 45-dir. Məndə niyə 30 oldu? Bəsən damıq, səndə pul çoxdur. Na, koronavirus olanda bizim oyunçular olan. Bak, gəlirsiniz hamınız mənim maşınıma minirsiniz. Yox, öz maşınım. Amma zirehli maşınla gedirəm, gülləliyən pulimoto falan da var. Adam çox qıracaq. Bak, şurada gəlin minin. Orada minərəm məsələn. Amma gəl min. Bələ. Bu boyda menaser almışam kamıq. Axır ki, yuxarı babaş çıxdı. Ay güllələmə. Sürməyvə. Hələ ki güllələmədi. Ay bilə, hə döndərmə lazım demiş. Mən də döndərdim heç razı. Getdi. Ay eləmə, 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 eləmə babaş. Lazımsız yerə güllə atma. Yolda şey eləməsinlər bizi. Tak, deməli missiyanın şərtlərini oxumadım. Nə lazım beləmək, amma çox babas missiya görünür. Yolda çəşvirlər ya, əsr bizim sayı. Amma 650 min pul veririk, özü Team Life bir dənə həmişə kimi. Ay bilə, qabaqda oturmamışam, radio keçirdəmirəm. Ay bilə, məndə pink yenə. Şəhs bilsən hansın mahnı olsaydı, San Andreas'da var idi. Mark, San Andreas'ı tutarmısan? Nəyi? San Andreas'ı. Əlbəttə, San Andreas ən yaxşı oyunlardan biridir. Və Vice City-ni? Axıra kimi yox, axıra kimi qutaramadım. Ay, belə, eləməyin, ala belə. Amma bütün süjeti nə ilə qutarır, hər şeyi biləm. Nə ilə qutar? Yadından çıxdı. Vaaah! Səni, amma haradasa baxmışdım ya, yadındı o harada. Niyə baxsam, bu adam oynamaq hakim. Yəni, oyunun hər yerini bilirdim, indi yadından çıxıb üçün deyim. Amma belə, San Andreas ən yaxşı oyundur. Ay yox, Vice City çox yapabak, çox duygusal, çox ləzzətli yani. Vice City'dəki Tommy deyildi. Haa, Tony Vincetti, Van Kessi, Vincetti. Tommy Vincetti, yoxsa? Hə. Burada da şeydi, San Andreas'da da CJ, Ahladiti Traxanya. Ahladiti Traxanya, ay sağ. Amma, qısa get, da niyə yolla gedirsən? Buradan dönürsən, bir de ora gedirik. Aaa. Ay, Smoşnikcədə. Yolun soluna gedirdin, niyə görə bir də körpüyə çıxdın, yolun keçərdin, nə? Amıq, mədənə sürmək istəyirəm, sakit dur. Bunu dedi və... Gəl prava verir, bu uşağın, de. Aha, başladı, davay, mən gülləliyirik, gözlə. Davay, gülləliyim. Məndə tapanca da ancaq. Başdan vurmaq lazımdır, babaş. Başdan vursan tez ölər, hə. Başından vur, tez ölsün. Tez öləcək deyəndə vapşı öləcək. Başından vurmasını ölmür. Tak, başqa nə qaldıq? Bülə. Amma biz nə vaxt düşdük ki, girdik? Adam maraqlıdır, biz nə vaxt düşdük? Maşından girdik də. Bülə. Stealth yoxdur, eləmi? Yo, amma çöldəkindən sonra səndə stealth olacaq burada. Göçəl başındır. Bura şey deyil amma, sən bunkerin. Amma... Bir də güllələmə, sepeş qabağa keçəm. Onun kimi yerdə amma yox. Niyə həm buradadır? Girin, gid, nəyinə? Ola sniper lazım. Lazım deyil. Mənim armorum yoxdur heç. Armor lazımdır mənə. Headshot qoydum, amma bunlar niyə və ölmür? Seni başdan vurmursun. Yoxsa ölmürlər. Gözlə görmə, bir dənə mən şey edeyim. Armor taxım. Şey, gedin, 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 gedin. Qoy yemək yiyirəm, amma qalacam. Məni öldürməyə gəlirlər. Deyən, məndə daha yaxşı... Ağır silaha qoyub mən nə ilə oynayıram?
Nəylə oynuyordun? Yüngül silahla. Mən də deyirəm, göllələyirəm, ya ölmür bunlar. Niyə ölmür? Kimsə var, ay var. Ablar çox güclüdürlər nəsə. Amma ka. Amma xüsusi təyinatlılar deyə bunlar. Sən udardan canımı yar sapardılar. Ay qədən başından vurmalısın, sən başından. Amma siz yerə yıxın, mən sniperdən yerdə başlarına vurarım. Amma çoxdurlar gözdə. Qayıt. Qayıt. Bələ! Bu gecdi qayıtmaq. Öldürüm. Öldürdüm elə. Gözdə başından vurmadın. Ay bələ. Gözdə. Mən niyə öldüm? Öldün sən? Hə, nubam üçün. Abi başlığa, hə başlığa. Kimsi var? Gəldilər, hə. Mən orada gizlənəməcəm, çünki orada ucu septim gizlənim. Hə, sə, qoydum xeçki. Amma granat attım, granatdan sonra ölmədi, təsəvvür etsən. Deyirəm sən headshot. Ay qədəm, sən can... Headshot da qoyuram, həmişə alınmır. Söv, getməliyik. Söv, gəl, gəl, buradır, buradır. Can için bir dəqiqə gözləyin. Babaş az qalı babaşı öldürürdü. Da gəlirlər, gəlirlər, gəlirlər. Sən tərəf, sən tərəfsən. Mənə kim vurdu? Elə bil onları vurmadı axı. Hə, belə biz vurduq. Getdi, getdi. Bura. Mən keçmim birinci, başqası keçsin. Ay Allah, burada biri var, bize silahsız dayanıp burada yalvarır. Yalvarır? Ha. Öldür geçsin. Orada çok adam var, ay bile. Canım yok. Gözde granat atan. Ölmeyi olmaz. Canım yok da ölmeyi olmaz. Ya haradasınız siz? Ben niye görmürüm sizi? Ha, buradan geçtiyiz. Böyle de sniper bile. Yaşay, sağ ol granatlara göre. Öldüm. Götür öldün ha, mis sektör mü aldın? Ben hardan vurdu görmedim. Ay. Ha, kef hele. Ölmedim bilmiyorum, bakmadım. Ay. Ölmedi, amık. Headshot koymuşuz gözde. Ay sağ ol, yaşay sen, ağlasan. Peki buradan harabes? War room, o tan orada. Ha şey, checkpoint, sap sarı. Bu tarafta değil, beyler. Burada. Yes, yok ha. Oradadır bu. Tak, bura girdiyse devam eləməliyik de yəqin ki, yoksa geri gedir. Yuxarı çıxıq bəlkə. Yuxarıdan çıxsam. Yavaş, ehtiyatlı olun. Dene mi? Ha, düz dedim. Neyin emeli yiyindi? Gun kamera. Komputerdayam, neye gidirəm komputerda? Yaşıl yerde de oturmalısınız. Hə. Yaşıl yerlere oturun. Hə, biz de bu. Oturduk. Hə, enter'ı vurarak görək neyin yer. Ne başlayalım? Ha, raket atır, qeçdi. Hara atır? Ah, insanları öldürməlisiniz. Çöldə duranlara. Amma məndə arada freeze gedir, çox. Ha, çöldəkiləri öldürün, prosesio. Amma əyləncəli missiyada, öz aramızda. Ha, qəşə, rahat deyə öldürürsən hamı. Sənəm! Göydə də var. Helikopterlər ha.
Gördüm. Baş açamıram. Məndə RAM mı çatmır? Ya niyə belə donur? Şo, qurtardıq missiyanı. Ama bazalarını dağıtdıq yazıqların. Pıl verin pıl. Ama kere deyil, iyice 600 min lira bilsen verecek bir şey o. Ay bile avcındır. Kimdi ki bu? Story oynayanlar bilər brat. Ama bu ne de o qas? Şeydi bu, güya FBI'da işleyir ama cındır bize işleyir. Satqındır. Ama maaşını fitaqda babaş. Ha. Ha, babasını oynayırsınız Johnny Depp'e oxşuyur, fikir verirsiniz. Ne oxşuyur? Johnny Depp, babasını oynayırsınız. Sence ben miyak harife ya? Kompliment iyiydi bro. Bunlar ne istedir bizden, onlar pulumuzu alak sıkıcı gidiyor. Gördünüz ha, Ruslara söylediler. Həmişə kimi. Mənim oyuncam, bax seksi. Həmişə kimi. Heç nə görünmür ya, amık. Niyə? Məndə görünür hər şey. Clifford says it's this man. Codename Bogdan, surname unknown. Russian agitator. Bulver. Bogdan. Bogdan adı lan. Bulver. Bulver. Tərcümə eləməyə çalışıram. Eləyəmiyəsən. Amık, hə, arada yaddan çıxdım nə danışırlar. Neyisən nə danışırlar? Amık, vaxşım, deyər orada Bogdan adlı gədə var, onu öldürmək lazımdır. Poxa-poxa qatır. Özbəyi öldürmək lazımdır, yaxşı. Özbəy? Nə Bogdan adlı həmişə özbəy olur, nə vurur? Rasistəm, nə? Rasizmi nə dəxəsi var, amık? Elə bir siz missiyamız qutardı bundan da. Bolma be. Uy be. Bunu versin bəsimdi. Səbəb. Maşınları satmaq olur seti burada. Suka verməyəcəm maşını. Öldür əlindən al. Ha, vəsio. Mark Platina, bli. 650 mi? Potential earning. Ma, 200 mi? Oya, böyle birinci defaya göre bonus da verdi 50 mi? Ta, 147 min pul verdi indi bana, ha? 50 min verdi size üstten. Yoksa yok, öyle 1200 RP. Yenə mənə deyin görüm, sizə bu dəqiqə nağdı çıxartdı, pul verdi. Hələ, pul verdim abi. Baba, mənə 40 min verdi. Nə oza? Niyə üçün mənə yenə az verdən az? Bonus, yoxsa şey? Yoxsa sadəcə 40 min verdi. Ola bilməz. Amıq, çünki bu şeydir. Amıq, bu çünki hələ preparation-dır da. Davamını oynayacaq indi. Yox, mənə hamısını verdi pulun. Nə qədəm? Ma 245 verdi. 195-30%'dı. Üstünde 50 bin birinci defa oynadığım için. Amık 400 bin olar. Yok yok 400 değil. Dəqiqə bak. Çünkü keçen defa da dedin 10 bin 10 bin verir. Nəticədə elə çıxdı ki 400 bin verir sağ. Düz deyirsən 400 bin biri 50 bin bir ha. Gördün 450 bin verdi. Gördünüz hələ bu bir preparation missiyası da. Davamı var bunun.